Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiyəli aktrisa Füsun Günuğur vəfat edib. Axşamaz Türkiyə mətbuatına istinadən xəbər verir ki, bu barədə məlumatı Dövlət Teatrı Baş İdarəsi yayıb. 70 yaşında dünyasını dəyişən aktrisanın ölüm səbəbi isə açıqlanmayıb. Qeyd edək ki, Gün Uğur, Oyun Bitti, Unutma Bəni, Könül Yoxuşu kimi bir çox sevilən seriallarda yer alıb. Allah rəhmət eləsin. Yeri cənnət olsun. Qəbri nurla dolsun. Amin.